Dan, mən aşıq musiqisini, saz havasını məhz onun ifası ilə tanıyıb bilmişəm və təbii ki, sevmişəm. Böyüklərim de deyirdilər ki, Ədalət müəllimin əlində saz sadəcə bir saz kimi səslənmir. Sanki doğma bir insan, sanki hər birimizin ürəyinin səsi eşidilir. Həmin doğma insanla dərdləşirik, söhbətləşirik sanki aşıq Ədalətin sazı səslənəndə. Bugün aynadakı məndə Əməkdar İnsanat xadimi, prezident təqaüdçüsü və Dədə Ədalət kimi hər kəsin sazını, ifasını çox sevdiyi Aşıq Ədalətin portretini cızmağa cəhd göstərəcəyik. Ədalət mən xoş gördük. Xoş gəlmisiniz. Çox sağ ol. Biz bu televizor ilə bu mavi ekranla tanınmışıq. Bu mavi ekranla əlaqəmiz çox olur. Biz borcumuzdur. Bütün incə sənət və başqa-başqa ziyalı yoldaşların, başqa-başqa öz sənətin nöqtəsindən gələn adamların hamısını bunlar işıqlandırır. Siz işıqlandırırsınız. Ona görə də bizim borcumuzdur ki, sizin dediyinizə razı qalaq və eşitək. Görüm, nə sual verəcəksiniz, mən də sizin suallara cavab verin. Ədalət müəllim bugün yaşından da çox jurnalistlə görüşüb, həm söhbət olub. O qədər suallar səslədim ki, Ədalət müəllimə. Və biz bugün əslində tanıdığımız və tanımadığımız Ədalət müəllimlə yenidən və bir daha yenidən həm söhbət olmağa çalışacağıq və biz də aynadakı məndə onun görünən və görünməyən portretini cızmağa çalışacağıq. Ədalət müəllim, deyirlər ki, siz 5 yaşınızdan çalmışsınız. Maraqlıdır. 5 yaş uşağı təqribən təsəvvür elədim. Onda ilk dəfə sazı əlinizə götürəndə saz sizdən böyük olub. Mən bu gördüyünüz sazdan başqa 3 dənə saz dəyişmişəm. O balaca vaxtı 5 yaşında, 6 yaşında bax, o vadələri mənim balaca, bax, bircə belə balaca sazım olur, kürə saz deyirlər ona. Sonra biraz irilənmişəm, ondan sonra ona orta saz deyirlər. Onu dəyişdirtmişəm üstümdə o sazı. Ondan sonra mən irilənmişəm, o saz da xırda qalıb, indi irilənmişəm, neçə ildir bax, o, bir qara sazım var orada, onunla yoldaşlıq edirəm. Neçə sazınız olub bugünə qədər? Bax, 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 bu ortadakı bu saz ki var, bax, bu qaradır. Bunlar təzə var. O qara sazla mən, o 60 ildə o məndədir. 60 ildə. Hətta deyirsiniz ki, mən dəfn olunanda deyəcəm, onu mənlə dəfn eləsin. Bəli, mən demişim. Onu, o birisi sazda demişdim, ikinci saz. O birinci saz yox, 15-16 yaşında olanda ayrı saz var idi, sazım var idi. Onu atam qaytarmışdı. Onu demişdim. Sonra da mən irəndim, o da dəyişildi. Onu verdim balaca nəvəm var ona. Allah onu özümə 60 ilimdən qabaq özümə qaytarmışam. İndi olmasın, bu olsun. İndi bunu onu da icazə vermədilər. Hər bir tərəfdən ağzını ələndirdim. Və o sazı özümlə dəfin etdirəcəm. İndi onu özü də özünü dəfin elətdirməsəm, ondan bir nişanə onsuz da onun üzü var, bax, üz görürsən, sim üstündə durur. Bax, ona üz deyirlər. Onun üzünü götürüb saxlamışam. Orada çamadanımdadır. Ki, heç olmasa onu sinəmin üstünə qoymalıyam belə. Da o yekədir, filandır, tabuta, filana, besmeçənə, filan, gözə, filan. Heç onu bilən görməyəcəksin. Onun cəvədir, nazik üzdür. Belə götürüb qoyacağım qucağıma, sinəmə, deyəcəm, dəxil edin. Onu da... Sağ olun. Ki, biz hələ Ədalət müəllimi Allahın izin verdiyi qədər bir xeyli eşidək və o ifadan həzz alaq və o ifa bizə dünənimizi, o ifa bizə kimliyimizi xatırlasın. Çünki saz musiqisi əslində bizim kökümüzdür, saz musiqisi bizim qanımızdır. Mən əbəs yerə demədim, doğrudan da siz çalanda, bəlkə də saz musiqisini hər adam anlamır, hər adam onu duya bilmir. Amma siz çalanda anlamayan məncə qalmır. Çünki siz çalanda doğrudan da sanki o saz bizdən danışır. Sanki onun səsini biz anlayırıq. Elədir, sağ olun. Mən hərəyə bir Allah Teala öz səxavətindən, öz qüdrətindən bir pay verib. Mənim də payıma o düşüb. Mənə də o sazı verib ki, bu saz sənlə dünyaya tanıdanlar tanılacaq.
qədər Ədalət müəllim özünün sazı olana qədər, saz çalmağı öyrənənə qədər bəzilərinin, yəni onların evinə qonaq gələn görkəmli aşıqların sazı ilə maraqlananda onların bəzilərini salıb sındırıb. Yəni sındırmışam mən. Mənim atam bizim Azərbaycan Allah çiçəyinə qədərəmdir. Bizim Azəri xalqı xeyirdə də, şərdə də insan kimi bir bəşər evladı kimi bir-birimizə arxa durmuşuq. Birinin evinə 5 qonaq gedə, əgər onun o 5 qonağı yerləşdirmək imkanı yoxdursa da, onun üçünü onun əlindən alıb deyib, sənin qonağın mənim qonağım. Biz belə adamlar olmuşuq. Yəni ki, mənim atamın qonaqları çox olub. Özümüz elə biraz zəif olsaq da, həyatda dolanma, kəsbçılıq olsa da, biz qonaqpərvər olmuşuq. Atam özü biraz bu sazdan, şeiriyyətdən, poeziyadan bilən adam idi. Həmi köhnə tərəfini keçmişi, həmi gələcəyi bilən adam idi. Öyü də bala-bala zümzümə eləyirdi, çalırdı, özü də çalırdı. Mənim siftəmi o örgədi vatan. Ona görə də o aşıqlar gələndə qonaq qalırdı, gecədə qalırdılar. Sonra konsertə gəlir, məsələn, bayramlarda zadda gətirirlər, bizə qoyurlar. Nə bilim, buxardan asırlar, çoradır, 3-4 dənə çora vurub dədən tüfardan. Gətirir, köynəkdədir, belə-belə, buraya-buraya tüfardan, çoradan asır filan. Onun əlim çatmırdı. Birini dirmişdim, sonradan buxardan biz köra deyirik. Buxardan asmışdılar ki, bunun əli çatmasın şu an. Sonra mən də əyəmin altına, nə bilim, qravat, dəmir qravatlar zadı vardı. Onun üstünə çıxıb oradan çürdürdüm, açırdım, çağırdım. Birini də saldım, qırdım. Qol qırıldı, başı qırıldı. Qazalandırdılar mı onları? Əlbəttə. Atam, bax, sənə nə işin var orada? Bax, orada asırıldı, sən gəyib onu götürürsən. Bax, belə arlar olur. Ədalət müəllim, uşaqlığınıza qayıtmış olduq bu danışdığımız xatirələrlə. Çox zaman insan ən çox qayıtmaq istədiyi dövr uşaqlıq dövrü olur. Hansı dövrə qayıtmaq istəyərdiniz? Hansı dövrü geri qaytarmaq istəyərdiniz? O yoldaşlar ayrı cavab verir, o alimlər, şairlər, nəyirəm. Mənim də öz bildiyim, istəmirəm, eləmə aynı yaşdı. Çox pis gündə idim. Səhər bir parça çörək tapanda, günorta tapan burada. Günorta tapanda, axşam tapan burada. Əqimdə əqqabı, tuflu yox, əqqabı yox. Belə əqyanı kimi şey, çarıqdan, marıqdan, əvrim o vaxta, 70 ilmə vaxta. Mən nə hara qaydım o vaxta? O aşk-gic vaxtında mən ora, o devri mən görmüşəm, ora mən qayıtmaram da. Mənə indi xoşdur, çünki həmi pulum var, həmi dolanmam var, həmi adısanım var, filan, bir də qayıt o əqyanın başası, yemli, yümür yer orada, aşk qarını qayıtmaq istəmirəm. Həm də sizin uşaqlığınız biraz çətin dövr təsadüf edib. Yəni 41-45 müharibəsində bir vaxtınız təsadüf edib. Təbii ki, uşaqlıq xatirələri o qədər də xoş deyil. O illər onsuda yaddan çıxan deyil. Uşaqlıq həyatı, uşaqlıq devri yaddan çıxan deyil. Mən hansı belə kərafada, hansı bir, nə bilim, harada oynadığım bu saat mənim yadımdadır. Ürəyimi oxudunuz. Soruşmaq istəyirdim ki, Qazaqda sizə ən doğma yer haradır? Yəni, günü bugün Qazaqa gedəndə birinci ora getməksiniz ki, o gedim ora baxdım. Səmət Urğun Allah rəhmət eləsin, ona Pekində sual verirlər ki, xəstə olan vaxtı ki, sən haranı istəyirsən, hörmətli şair, deyil mən qızıl Moskvanı istəyirəm. Sonra Moskvada bir neçə gün qalır müalicəsindən ələ qədər olaraq, orada soruşurlar. Soruşurlar dəndə, başqa adamlar da olur, qardaşım Eytxan əvid olur, filan filan, deyir ki, haranı istəyir Səmət Urğun, haranı istəyir, deyir ki, Adlar deyər Bakını. Bakıda da deyirlər, soruşurlar belə bir ki, sən haranı istəyirsən, hara paraq, nəyək, nə iş görək, deyir ki, mən Qazaqı istəyirəm. Qazaqda da soruşurlar ki, şahid, sən hara belə dilcanı filanı belə onların məkanı olur. Deyir ki, Salahlı istəyir, Salahlı kəndini istəyirəm. Anamın beləcə yerindən qazma damını. Orada yatmaq istəyirəm, orada olmaq istəyirəm. İndi mənə sual verirsiniz, Qazaqa gedəndə mən o zulümlü illərimdə şəhərdə ki, arada anadan olmuş ama, hası Kəlafada, indi Kəlafa deyəndə mədəniləşib cəmaat ayrı yürüdü, biz dədə-baba
Falan kəsin yurdudur, falan kəsin kəlafasıdır, belə deyirdilər o. Həmən o indi onlara ləğv olub, amma səmtə bilirəm ki, bax burada mən bu burada anadan olmuşam. Gedib orada otururam, nə bilim. Bir də ki Şah Səfər deyirdi ki, bərabər ağlayaq, gələk mələk, gəl, təbiiyyət varlığı güləşdən gözəl. Anamın məzarı üstündə əzəl, möhkəm yas tutmağa bir diləyim var. Bir də ki, anam qəbrin üstündə qatamız var. Çox ölkələr gəzdim, gördüm gözümlə, inciyən olmamış şirin sözümlə. Rusxat ver, biraz çıxım özümlə, ədalət kimi ozanı var dünyanın. Mən qara sazından 60-70 ölkədə olmuşum. Heç yerdə mən bac verməmişəm. Bütün Azərbaycanın keçmiş aqsaqqalları da şahiddir. Keçmiş rəhbəri də şahiddir. Bu asad, müasir devrimizdə bizim devrimizin bu gözəl insanları da, savadlı insanları da ki, hamısı bilir ki, mən hələ bac verməmişəm, basılmamışam. Hara gedəndə qılıç elə bil ki, Babəkin qılıncı elə bil, Koroğlunun qılıncı əlimdədir. O qara saç əlimdə də məni yıxmaq mümkündür. Ədalət müəllim elə bil ki, qışla yazın qovuşluğunda olan bir insandır. Ədalət müəllim özünüz dediyiniz kimi heç kimə basılmayıb. O hamını bağlayıb sazına. Hmm. Və dərdi oldu, çılğındı. Amma içində də o qədər kövrək bir insan var. İçində də o qədər gözəl bir qəlb var ki, bu iki təzad bir-birində necə qovuşur, Ədalət müəllim? Deyir, bir qismatı haq versin, kimsənə qayıl olmaz. Cəhd eləmək hədər şeydir, baxdın didar olmasa. Onu Allah verir, ikisini mi qovuşdurub, birini mi qovuşduracaq, üçünü mi qovuşdurub, neyini onu verir, onu gözə görünməz o pərvərdigarədir. Məni də belə yaradım, neyini? Bayaqdan danışdıqca o susadığımız o gözəl kəlmələri, əslində bəlkə də çoxunun anladığı, çoxunun anlamadığı o ibrətamiz fikirlərinizi, misralarınızı deyirsiniz. Birinci misranı nədən yazmışdınız? İlk yazdığınız şeir yadınızdadır. İlk yazdığım şeir? Vallahi, kim əsrələmişdiniz? Mən yazdınız? İlk öyrəndiyim şeir yadımdadır. Nə olub? Onu atam öyrətdi mənə. Atam məni qoymurdu sənətkarlığa, bu aşıqlı sənətlərə gedən. Biz 5-6 qardaşıq, bacıq. Vəziyyətimiz də həqiqətən də nə düzünü axtarsan çətin idi, çox çətin idi. Atam müharibəli idi. Amma bu bayaq dediyim kimi bu poeziyadan, sazdan anlayışı var idi. Məni qoymurdu ki, səni oxudacam filan besməkən Səməd əmi də gəlib Qazaxda mən onun məclisində çaldım, oxudum. 10 yaşım vardı, nə idi, 11 yaşım vardı. Sonra mən gətirmək istədi Bakı şəhərinə. Atamız vermədi. Atam vermədi. Ona da xeyir, atama hörmət elədi ki, uşağa qulaq as. Nəsə, kişi də mənə icazə vermirdi. Qazağın asaqqalları gəlib, yığılıb, hamısı əkişi etmək, eləmə, bəlkə Allahla bunun uyruqsunu bunda verir, bundan, mən öz də yuxumda deyiblər ki, bundan başqa saat çörək yoxdur. Yuxunuzda görmüşdür. Hmm. Ha, bəli, bəli. Ha, belə, sonra da kişi daha nəsə, aqsaqqallarınızdan sözünü eşitdi, dedi, indi ki, öyrənmək istəyirsən, nə deyirəm? Balacalardan görün biri savad, mən yavan kəlləydim, belə, zihinliydim. Ona görə müəllimlər də hamısı mənə həmi küsürdülər, həmi tərifləyirdilər ki, mən Kanispeksad, nə bilim o, ev dəftərinə yazsam, Kanispek tut, buranı, nə bilim. Mən deyirəm ki, şey, yanımda danışırım, özə Səvah Şəhəli özündə danışırım. Həm müəllim xoşal olurdu. Həm də deyirdi ki, mənim tapşırığımı, hani, evə tapşırıq vermişəm, gət, birə çıxar ortaya. Deyirəm, iki lazım deyil, mənə tapşırıq. Sən mən niyə incidirsən? Verdin suala deyil, sualını da ver, cavabını verim. Gərək ilə qoltuğumda bir dəftər, kitab olam. Sizinlə dəftər olmuşsunuz da. Onda da atam da dedi ki, sən ki, daha getmirsən cəmat da bütün Eloba da məni
düzdən gözdən salıb, ne örgən ha? Başladı, ondan sonra mənə özümlə məşğul oldu. Şehirsiz də heç mümkün döyüş sazı elə də tarih gərək. Çaldığın havanın, çaldığın matifin özünə ait bir neçə şehirlər biləsən. Bir paşa köşlü havası var idi. O vaxt sonra Qəmbər Hüseynli rəhmətlik onu Azərbaycan manisi elədi. Atam bu manını örgətdi. O görüm ona nə. Sonra o yazdırmışdı, qapılarında var çınar. Yarpağı dinar dinar. Mənim yarım körpədir. Saxlasın bərbətlər. Bir. Ya sonra deyir, pəncərədə çiçəyəm. Əl vurma köynəkçəyəm. Hamıya çirkin olsam, öz yarıma göçəyəm. Həmən havanı, bax onları bana sazımla, sözümlə oxudur, bana çaldı, örgədir. Birinci, bax birinci boru bu havalar olur, mənim çarvı oxudur. Şehri bu yaxından yazmışam. Bu 10-15 il önce. Ayak har dedi mən de sağ ol sağ ol oturan mən şehir yazarım. Buradan vururdum, buradan çıkırdım. Buradan ki Qarabağ'a parırdılar. Qarabağ'dan geldim. Demir kapı derben. Hiç evde oturabilirdim. Demir kapı derben. Gel Tiflis'e parırdılar. Tiflis'ten parırdılar. Ne bileyim. Hava bir vaxt tapırdım ki mən. Hiç, yoldaşımla mən. Evli olurdu, valla 10 gün, ondan sonra konserte gelirdim. Ben bütün Azerbaycan'ın yaşımdan beri, saz götürenden beri, 1950, 51, 52, o vaxtdan beri, ben bütün ne kadar Azerbaycan'ın tedbirleri olup, hükümet tedbirleri olup, çağırışlar olup, ben öyle vaxt olup, poyuzdan, Qatar'dan düşmüşüm, vağzalda, Kıstava'da, eve gelen de deyirler, telgramaya gelip ki, qayıtmalısın, təcili, qayıtmışam, görüm ne deyirler. Mən buranla köhnəliyini yaxşı bilirəm, kimlərlə işləmişəm yaxşı bilirəm, iPhone'lar, Allah rəhmət eləsin. Bayaqdan sadaladınız, neçə-neçə məclislər görmüşsünüz, həm də elə məclislər görmüşsünüz ki, onlar əsas sənət məclisləri olub. Yəni, ora söz ustadları yığılıb və keçmişin toyları da, həmin o sizin iştirak elədiyiniz o məclislər, sanki imtihan vermişsiniz, hər çıxışla imtihan vermişsiniz. Aşıq Ələsgər kimi bir dahi, böyük bir insan ki, əvəzsiz olmayan Şifahi Xalq Ədəbiyyatında Aşıq Ələsgər kimi adam getdi Aşıq Əliyə şəhərdə oldu. Olmalıdır. İstər istəməz, sən istər istəməz ustadan bir az da çox da olsa çıxmasa bir 4-5 il dərs almalısın. İstedim. O değişmeler ki var. Aslında aşık müziği, aşık yaralılığında en çok sevdiğim məqamlardı. İki aşık değişir ve kim kime üstüne galip gelir. Galip gelir. Kim kime galip gelir. Deyirsiniz ki, heç vaxt heç kime basılmamışsınız. Bak o məclislərdən, o xatirələrdən heç unutmadınız, heç yaddaşınızdan silinməyən hansı xatirə var ki, bak filan vaxtı, filan məclisdə, filan kəslə değişəndə onu belə bağladım. 500-ünü deyim, 500-ünü deyim. Birini deyim, balaca uşağım, 9 yaşında. 10 yaşında bir ustad geldi, ustad deyil, böyle de stajdıdır ama gelirdiler benim atamın yanına ki uşağı ver bize para, uşağı ver bize para, uşağı ver bize para. Çünkü benden kazanırdılar. Onlar bana da bir 5'ten 3'ten verirdiler. Sen 200 motorunu cibine koydun. Ben de pul görmemiş adam. Deyirdim 3-5 bunda gəzirəm falan. Deməli elə vaxt olub ki mən 10 manat pul verir, onda futbola vermişəm topa. Bir belə topa, bir də idman forması da futbolçuların formasından ona vermişəm. 3-4 gün oxuyub çalıb özüm öldürdüyüm pulu ona vermişəm. Getdik bax bu gördüyünüz zəhm, istansı zəhmdə gəzirik də el aşıqları. Harada kim xoşnəldik, necə oldu? Bir adamın önə qonaq edirik, 5-10 nəfər adam yığır məsələn.
Biz de layıklı adamların önüne gelirik de. Bu, benim aksakalım önümde böyle şehirden 11-12 önemli. O gördüm 5-10 adı konu konuşu yığılırdı Aşık Şerif'te kişinin falan önüne gidiyor ona bir kulağı alsak ona da bir. Hem öyüyesine hoş gelsin hem gelen konağı da bir 5-10 madde civine böyle böyle dolanırdı. Gördüm bir nefer benim yanımdaki aksakalı çağırdı yanına. Deyip ki benim bir toyum var Zeym Cırdakan'da. Aksakal benim yanımdakine deyip gel onu gidek çeçirek. Deyip ki bunda bu uşağı da parak da benim önümdekini. Eynini sen onu uşaq mı ona gezdirəsi, uşaq mı ona dəsi, hər əhmətliyin oğlu. Gedək bir gecəli toydur, keçirib 5 matımız alır, maaşım elə mən də təkəm. Dedə mən onu harada qoyum, burada deyək ki, bunu mən harada qoyum burada bu zəmin ortasında. Sahibi maha tapşırıb falan desmiş. Uşaq sana ne edir? Bu da ona deyib, uşaq sana ne edir? Balaca uşaq da 11-12 yaşında var orada, həmin baxıb öyrənəcək bizdə. Burada kulak asacak toy öydü, bir kısmatı şöyle yiyip özümüzü seyredip getirip gelirdi. De. Bu için bu değerine de alacı kesilir diye yaz göt şu da göt ama şu an ağa kapardı. Göttük toya hala mağar o anda o andadı hala mağarın vakti de gün 3 saat 3 olar ne bileyim mağar da 8'de 7'de geliyor. 3 olar 4'ün yarısı olar yani böyle bak bu iradelerinde cemaat böyle yığıldı. Dedi, aşılar bir oksun da bir kava. Yani mağara hala 3-4 saat var. Bir kez okuyun da ne kulağı alsa toy alırsınız ha kıblasızlar. Bunlar bu benim yanımdaki aşık götürdü bir iki hava bu okudu. Sonra da toy sahibine dediler ki o esas rehber aşığa dediler ki bu bir iki hava da sen okudu. Hansı ki sizi getirmek istemiyordu. He beni getirmeyeni. Bu da götürdü bir iki saat çaldı okudu ne bileyim ne yığılandı ne neydi. Ben de orada oturmuşam. Bir de bir de papağım var. Aşk papağı göy. Onu papağ da giyindi. Böyle göy papağ da aşk papağı formusunda. Öyle formusuydu. Aşk papağıydı. Balacaydı da o kadar böyle bahçeden döndü. Böyle böyle de papağı başım. Bir ne var oradan dedi ki o balaca uşak kimdi? Onu kim getirip neye getirip ne için savudu? Camatın ağzını yıkmak mı var? Bu bizi aparan aşık dedi ki uşak dedi öyle uşak dedi yanımızdan getirdik. Ne, Fransızın yanında da uşaqdı gelip ne bileyim həvəsidir biz de biraz özgənsin ne bileyim ne varsın ne nesin öyle de sabah da yola salacak dedi. Ha Fransız aşık sen ağırın Ali hiç bacarın mı? Ben de dedi yok uşaq ne bacaracak ay rahmetli mi falan. Ona kimi bu benim yanımda olan aksakal ki dedi ki bacarır bacarır. Desen Allah bacarırsa koy. Uşaqlı da maraqlı. Bu ona göz ağırdı, ne deysen bacarır. Uşağına dedi, bacarır da ne, dünya hem dağılım, yiyin yıkılmaz. Sen de polis demir, polis demir dedi. Neyse, daha balaca göz papağı olur. Bir bakak da bir göre tutup sazla tutabilirsen mi, öyle bilirsen mi? Bu yanımdaki, benimle olan aşık dedi ki, dur da dur bir havada sen çal, emirlerin değil falan değil. Bak burada uca meydan başladı. Durdum ne teri. O güleşçiler ne bileyim bizim idmançılar böyle. Meydana giren. Ha meydana girdim. Bir hava, iki hava güzel sesim vardı benim. Okuyanda bülbül çiçirirdi. Ona göre de sen bu sesi beça adlandırılmış. Ha beça diye. Ay sağ ol yaksı dedi. Öyle okuyordum ha. Durdum bir arazberiydi, ne havasıydı, bir de laşın havasıydı. Bu iki havanı okudum. Ne kadar mahallede kadın, kişi, cavan, koca, uşaq, büyük, invalid, hasta, hamısı tövşürüp bak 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 bak, ön belə. Dört tarafına. Yığılır, kore saat da, kazanlar da, fətir yiyenler, eller, hamırır, bunlar hamısı. Ay, bu ne sesdi? Neyse, bunu çaldık, okuduk, sağ olun. Ha, bu ki əcdaymış falan besmeyken, elə bizim toyun aşığı budur. Onda elə sənin özün get, bu aşıq bəsdir bizə bu uşaq. Həmin o, sizi gətirmək istəməyəni göndərdilər. Gətirmək istəməyəni, sən get cinən lazım deyirsən, elə uşaq bizə nə oxusa bəs eləyir, balaca bala. Ha bala, sən oxuyacaqsan bizim toyda. Dedim, ben mənim haqqımı? Siz dediniz. Mən dedim. Dedi, danışmışıq da, nə alacaq, nə qazan, şu yerə də böləcəksin. Dedim, yox. Mənim haqqımı özümlə danış. Ne istedim ona zulüm eylemek, bu beni pis ettiren kişiye.
Ki mən ya gətiribsən, gətiribsən. Nə olub? Nə olar uşaq olar? Bir çörək, bir tikə çörək yeyin, bir də başımı sığarlar, durumu oxuyun, bir manat alan dönüb sənə onsuz da verəndə. Bir 5 manat verəsən, 2 manat verəsən, heç öd vermə. Bunun nə qasına deyirəm? Deyim ki, mən tövün aşığa gəyəm, mən oxuyacamsa, mən bunu... Dedi, sənin pulun, onlara danışdığım o heç. Bir ilə də sənin özünün pulundur. Şimdi qaca qoyacam, necə sən dedim razı. Nə olacaq ki, meydana utandırdım. Aya sağ ol, aya sağ ol, aya qadan alim, aya sənin qadan alim, aya sən bir öpür, biri qucaqlayır, biri nə bilim nə alir, biri... Getdik, qutardıq, toyu getdik, bizə övə apardılar. Bizə bir belə otaq verdilər yatmağa. Bu aşıqlar, nə bilim, aşağıdan zaddan, hardan kilimin üstünə yer saldılar. Bircə dənə qravat var, dedilər, abalasan, bax, o qravat. Sən oradayım. Sən orada yatacaqsan. Əməlli başlı, dədər babam heç yerə bax, mən görmüşəm elə pastel, elə qravat, elə döşəymişək. Dedim, ay dəyə, ox, saqqalları, dedi, yox, saqqallar orada yatacaq. Aşağıdan salıb kilimin üstünə. Sənin yerin buradır. Deməli, qışlığa üzüm qurudu, saxlayırlar, üzüm qurusu. Krişadan salxım. Oradan onu qopardıb, gətirib salxımdır, nardır, meyvədir, gətdik, qanıma belə, arabımla da axşam da olur sən. Bunlara vermirlər. Onu orada gözünü çıpladı. Nəsə, bu da getdi, şimdi yox, amma yadımdadır. İndi yazışırıq, bunlar elə bilsin, mən yazışıram. Gördüm, bunlar yerin içində dumruqlaşırlar. O, həmin iki aşıq. Haa, iki aşıq. Ona bir yumruq, bu buna bir yumruq. O, mənə razı qalmayan deyərək köpək olsan, demədim bunu gətirmək. Səndəm o məndə nəsə bilirmiş, o yığırmış ki, mən bundan birdən olar nə keçər? Mən ağzıma səndəm bunu yaxın qoyan olmayacaq mağarda. Deyə, sənə demədim bunu gətirmək. O deyir, niyə gətirdin, bu da deyir belə. Bir ki, elə, o yumruğu vuranda bu yorğanı başına çək, bu yumruğu vuranda... Nəsə, xülasə, ev yaşı da çıxartdı mənə, 300 manat pul verdi. 300 manat, o vaxtın pulu. Dedi, bax, toysan keçiribsən, o da sənin hər hal xoşun olsun. Üzümdən döyüb, də uşaqam 11 yaşında, 10 yaşında, nə uşaq olur? Elindir bu saat bizim uşaqlar hələ ondan da. Mənlə də bu saat cəsarətlidirlər. Amma yenə də çox cəsarətli olmuşuz da. Ha, qoçaqam, qoçaq olmuşam. Yox, qorxam, mən də qorxu bilməmişəm. Deyirdi, qorxursa dəryaya girməsin, insan girdi, qorxutmasın gözlərini, tufan. Dəryadır, girmə, girirsən qorxma. Əli Şirinə vay deyir ki, sus, demə, qorx. Birdən nə olardı, qorx, demə. Dedin, qorxma, nə olur deyirsən. Danışdıqca kitab gətirirsiniz, kimlərdənsə, oxuduqlarınızdan, bildiklərinizdən və kitabı da çox sevirsiniz, çox oxuyursunuz. Mən kitabsız dura bilmərəm, onun hamısı kitabdır. Bunlar heçə bir 30-undan biridir. Bu ödə mənim hər hal şəraitim uyğundur. Hara baxsam, usat kitab, durub, şqafın hamısını açıb sağa göstərəcək. Hamısı kitabdır, hamısı kitabdır, hamısı Qurandır, hamısı kitabdır. Mənə gəlirlər, ya, bu, buna dalırlar, heyvin etsin səni bu boyda. Yox, indi burada dalda da yox. O görür, sənə bax o. O, 1, 2, 3, 4, 5, 6, 7, 2 dədə aşağıda... Çamadanlar da kitabdır. Hamısı kitabdır. Hamısı kitabdır. Hələ bax, ora dolu kitabdır. İndi çəkilişimizdən sonra göstərəcəm. İnşallah. Mən kitabı yeyirəm, kitabı mən yeyirəm. Çörək əvəzini.
En çok kim oxumağı sevir Ədalət müəllim? Mən ancaq belə hamısını. Ham bütün kitab, əsər, alim hamıya lazımdır. Alimsiz, şairsiz dünya olmaz. Olsa da əhmiyyətli olmaz. Mən məsələn dahi Nizami'dən də bilirəm. Füzuli'dən mənim gözüm üstə. Demən adı vaat şəmirəm. Mən savatlı demam. Ama savadım kəlləmdə də ha. Mən altıncı sinifdən sonra pula dadandım, şirin etdim, özüm aşıq oldum. Da hamısına qoyuladım, mən yedirdim. Belki çok danışmışsınız ama herhalde Səməd Vurğunu hatırlamasak olmaz. Çünkü Aşıq Ədalətin hayatında xüsusi bir obrazdır Səməd Vurğun. Səməd Vurğun elə bir şəxsiyyət ki... Hatta üzr istəyirəm. Deyirsiniz ki, mən cavanlığımda özüm de Səməd Vurğuna çok oxşuyurdum. Ve orada da o abidede görmüyordu. O da, bak o şekilim o da. İntazı Səməd Vurğun Allah rahmet eylesin 50 yaşında saç kəpəz qarı kimiydi. İndi elbette bir az da olsa mən de koca aldım falan bezmeyeceğim. Çünkü fark biraz ister istemez koca aldı adam. Biz elə bil İsmail Şıxlı, İsmail Əmi, Səməd Əmi, mən elə bil üçümüz bir almıydı. Üçümüz bir almı. Səməd Vurğun 20. əsrin büyük kartalalı ona. Ben onun ailesinde de çok çörek yemişim. Səməd Əmi mən çok yere aparır. Allah rahmet eylesin ay Səməd Əmi sana. Qəbrime qurban olun. Bahar bayramıydı, gülürdü eller. Qonşumuz bir xınalı erkek de kesti. Bu aziz gündə bayram akşamı. Anamı ağlar, görəndə başımdan şoğunlar əsdi. Görür zayıf uşağım, hiçbir şeyim yok, falanım yok. Ayağım yalın başını çekin, ne bileyim nedir, nedir, nedir. 3-4 saat beni okudu. Geldi, bir böyle pul koydu atamın kabağına. Hiç özümü de paltarımı, palazımı, tüfül, ayakkabını, ne lazımdı başıma, babağa kimi, hamısını aldırdı, elədi. Orada da dedi ki, sağ ol, anan ölməsin abici. Ay, anan ölməsin, həmə şey deyərdi. Həmə şey, anan ölməsin abici. Ne kadar epizodlarımız olur, neler olur, neler olur, neler olur. Ədalət müəllim, sizi çox filmlere dəvət edirlər, getməmiz. Yeddi Oğul İstənilən filmində sizin ifanızdan istifadə olunub. O, Gəray bəy, Cəlalı öldürdürəndə. Mənim filmim çoxdur, 3-4 filmim də var, amma çoxuna da getməmişim. Həmin o Yeddi Oğul İstənilən filmində, Gəray bəy, Cəlalı öldürdürəndə sizin ifanız səslənir. Deyir, atası bunun üstündə nəyi çaldırardı ağlayanda, deyir yanıq kələmi. Və o ifanı sədələdiyi orada Cəlalı öldürdürürlər. O səhnəni necə xatırlayırsınız, o çəkilişi? Filmin müəllifi rəhməti Səməd Əmdir. Yeddi Oğul İstərəm. Bəli, Komsomol Payamaz. Komsomol Payamaz. Bəli. Onun musiqisini Xəyyəm Mirzəzadə yazdı. Rəhməti mən Tofiq Tağızadə çağırdırdı. Bəli. Beş soru. Allah ona rəhmət eləsin. Allah rəhmət eləsin. Mən 5-4 dəfə gəlmədim, sonra məni orada çeriz rayonun rəhbərliyi əlinin təzyiqinlə mən gəldim. Hələ əlimdəki o qırdığım, vurduğum, qırdığım sazı göstərmirlərdim. O filmin yarısını mən iştirak elədim, hələ şey göstərmirlər. Dedilər, sən sazının nə kim dün mən nə işəsin, sazı da çağırıram. Nə fikirləşirlər ki, ona artırıcı, qüvvə verən... Səsi çox uzaqsızdır. Hə, yoxdur, qardaş, indi yoxdur, 10 cür saz var. Səs uzaldanlar. Hə, belə. Dedim, mənim xaiş edim, mənim sazımı qurdalamayın, heç nə... Söz çeşin sazdı xarab olan, olan besmeçen de təcə pulunu verərik 500 manatı, 1500 verərik. Dedim yok kurbanımsa, mənim sazım burada olan. Mümkünət olmadı. Sonra bana dediler ki, onda bir saz tap, bir saz kırılmalıdır. Saz kırılmalıdır. Cəlalı gülləliyle sonra götürüp beləcənə qayanın başına çıxardı ben məni buraya. Qabustanda. Daha mümkün yoktu. Bir böyle köle atsa düz o əncirin dibində heç sən tikan da tapan olmaz. Da getdim mən İlyas Tapdığın yanına, onda da İlyas Tapdığın evində mən bir demirəm cavan uşağam. İlyas Tapdığın da bir saz görmüşdüm. Bir dənə köhnə şkaf var idi, kardrobu. Onun başında bir köhnə saz var. Köhnə turlangı, ona nə deyirlər? Sabahdır, invertar bir turlangı bir şeyin orada çağırır yadı yersin. Biraz dedim o sazı mavidinin. Bak sazda kıracağım o. Hakkı da ne dedi? Ne hakkı? Ayrı özüm giymirdim onu. Turlamak öyle turlanası tutarı yok bir şey yok. Ne bileyim. Giymadım sazda da yani bir ara turlayayım falan. Aparırsan aparım.
Bütün tozun zaten neyi vardı? Sildim, elədim. Üstünde de 3-4 sümü var idi. O sümleri de çektim, kopardım. Daha saz kaldı. Çünkü orada elimizden belirleyende sime de ses bırak. Ses olur. Hadi gel o ses lentiyası geçsin. Onu da çıkarttık. Temiz sildim, elədim, geldi. Neyse çok hakikaten sonra Qobustan'da film başladı. O yerde ki Calal Calal deyir ki ölü de ölüsünü ver, diri dirisini ver. Fakat ne humay var ne de ki Calal. Ne ömür ağacı ne yaşa dünya. Calal güllelenir. Onun üstüne benim başıma oyun gelip, onun üstüne bana putul katıflar. El rola göre mi? Bela rola göre. Niye Çarlı sen orada yaşa düşmandı. Ve sen ne çetin dur orada tarihede yer yok uçak mı? Deyim ben onu. Deyim ay şip o gülle de yok. Öyle böyle yalandan pıştoydu falan gülle zaten diyor. O gülleleni bilemir. Bu kim odur? Aksakal adam diyor. O vaktin adamlarıdır. Deyir ben gözümüzün kafasında ölür dedem de dedim ben yıkıldı ağız usta kan. Dedim ay kişi ölmür ay kişi ölmür ha bu. Ha böyle deden de ölmür ha. Kişinin oğlu kan aparıp orada kan aparıp şey gülleni ne gayretsen ne. Çona çok çetin meseledir. Ondan kabak da çepezede salmışam. Komsomolları tutup basmışlar beyler o çepezede. Stüdyoda yazdılar o yanı çarını. Sesini bəli. Sesini. Yani, İndi orada da gəlir onu tutarsan, panogram deyirsiniz, ne deyirsiniz, bəli. Orada onu gəlir onu tutarsan, orada başladı. Döbel bel döcet, rav, dam, dereleri, gəlir parmağını düz yedəcək. Ana Aşıq Vəli. Buyur bəy. Aşıq, Şəkər bəy bunun beşiğinin başında sənə nə çaldırardı? Yanıq Kərəm bəy, çal Aşıq. Ağa bəy havasıdır. Çal. Aşık çal. Ədalət müəllim, yavaş yavaş söhbətin sonuna yaxınlaşırıq. Sizin ocağınızda da nəvəniz səfələmirəmsə, sizin ailədə nəvəniz ən çox saza maraq göstərir. Nəvəm də, bizim hamısı incə sənətə getmir. Qızların da piyanisti. Bəli. Nəvələrin də. Necə varınız var, Ədalət müəllim? Mənim neçə də? 5-dim, 6-dim, nə bilirəm, nə üçün? Neçə qız, neçə oğlan? Hərəmrə bax, orada da, orada da. Neçə qız, neçə oğlunuz var? Allah hamısına can sağlığı versin. 3 qızım, 2 də oğlum var. Nəvədən, nəticədən nəyiniz var, Ədalət müəllim? Nəvəm də var. Yaxşı nəvələrim var, xeylaq. Biri... O saz çalanın adı nədir? Ədalət deyil ki? Onda Adaş da, hə, mənim Adaşım. Hamısı bilir, əşi, qızlarım da, o böyük oğlum da, hamısı, o birisi de, hamısı bilir sazı falan ama hələ bir neçə dəfə də gəldilər, ortancıl oğlumu gətirələr. Mənim sual verdilər ki, nə tərdi, dedim, çox gözəl saz çalan saz sifatçısıdır, amma Ədalət nəsib bu deyil. Məndən bir də Tanrı yetirmiş. Vətən böyüdükcə gəlirəm cana. Sevişdən, fərəkdən bax həyəcana, elə söykənmişəm ki Azərbaycana, bir kökün üstündə min butağım mən. Ədalət müəllim, sizdən çox böyük bir xahişimiz var. Bizə öz yazdıqlarınızdan bir şeir oxuyun, sonra da o sazınızı məhz bizim üçün çalın və biz eşidək sizə təşəkkür edək. Olar mı? Thank you.
bayram günü. Ne hoş sefadır. Ceyni sen al başına dolanın. Ebru'dan, Ekrez'dan, Tirmek'den, Şal'dan min kümenlik mal başına dolanın. Aynadakı mənimdə daha bir portreti cüzmağa cəhd etdik. Biz bugün Dədə Dalətin ocağında qonaq olduq və bacardığımız boyalarla onun portretini sizlərə bir daha göstərməyə çalışdıq. Amma Aşıq Ədalət elə bir dünyadır ki, əslində o dünyaya baş vura bilmək, onun sənətini, onun bugünə qədər yaşadıqlarını anlaya bilmək yəqin ki, hər kəsə nəsib ola bilməz. Biz bugün Dəryadan bir damlanı sizlərə çatdırmağa çalışdıq. Sağ olun, yenidən görüşərik.